Bir neçə gündür ki Azərbaycan mediasında əməlli başlı partlayış effekti var. Bomba partlayışı demiyorlar, raket partlayışı demiyorlar. Daha dəqiqisi İskender raketinin partlayış effekti. Bir müddət əvvəl, fevral ayının axırında, Ermənistanın başnaziri Nikol Paşinyan Azərbaycan silahlı qüvvələrinə Ermənistan silahlı qüvvələri tərəfindən atılmış İskender raketinin olması barədə məlumat vermişdi. Sonradan bu məlumatın təsdiqlənməsi müəyyən mürəkkəbliklərlə üzləşdi. Əvvəl belə bir rəy yarandı ki, belə bir raket atılmayıb, bu Paşinyanın feykidir. Sonra məlum oldu ki, belə bir raket atılıb bütün hallarda. Üçüncü bir rəy sondan ibarət idi ki, çox güman ki, Nikol Paşinyan məğlubiyyətinə əsas vermək, bəraət verməkdən ötürü bunu sadəcə olaraq düşünüb tapıb və ortalığa atıb. Mart ayının 15-də Azərbaycanda fəaliyyət göstərən Anaman nümayəndələri Şuşa şəhərində maraqlı bir faktın üstünü açdılar. Məlum oldu ki, Rus demişkən, Fisiotaki İskender raketi atılıb. İskender raketinin atılmasını müəyyənləşdirən şəxs Real televiziyasının indi qonağıdır. Biz, hörmətli Anama nümayəndəsi Qadir Namazəliyevlə bu məsələ barədə biraz geniş danışmaq istəyirik. Çünki mən bildiyimə görə Şuşada bir neçə yerdə hadisə ocaqları var. Yəni, raketin partlayışından sonra səpələnən qəlpələr, qalıqlar şəhərin müxtəlif ərazilərinə düşür. Biz çalışacağıq ki, hörmətli Qadir müəllimlə həmin ərazilərə də baş çəkək. Amma əvvəlcə dayandığımız yerdən başlayaq. Buyurun Qadir müəllim. İlk öncə onu bildirmək istəyirəm ki, Anamanın EOD qrupu yanvar ayından Şuşa şəhərində, Şuşa şəhərinin və ətraf yerlərin minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsi əməliyyatlarını həyata keçirir. Bu təmizlənmə əməliyyatları ilk öncə şəhərin içərisində davam etdirildi və biz ayın 15-də bu ərazidə, durduğumuz ərazidə maraqlı bir detala rast gəldik, hansı ki indiyə qədər o detalla rastlaşmamışıq. Biraz araşdırdıqdan sonra məlum oldu ki, bu hansısa bir raketin hissəsidir. Ancaq biz ona baxış keçirdikdə onda heç bir markirovka, yazı zad aşkar edə bilmədi. Markirovkada olmadan heç bir rəy söyləmək olmur. Və bundan sonra biz əməliyyatlarımızı yenə davam elətdirdik. Bundan sonra şəhərin digər hissəsində əlavə olaraq ikinci bir həmin detaldan aşkarladıq. Yenə də bu bizə heç nə vermədi. Sonradan üstündən bir iki gün keçəndən sonra biz həmin detalın quyruq hissəsini aşkarladıq. Quyruq hissəsində markirovka və yazılar vardı. Həmin yazılarda da 9M723 yazısı var idi. Və bunu internetə girdikdə, araşdırdıqda məlum oldu ki, bu İskender raketidir. Deməli, İskender raketinin Azərbaycanın Şuşa şəhərinə düşməsi faktı rəsmən təsdiqləndi. Təsdiqləndi, bəli. Bu 1-ci ocaqdır. 1-ci ocaqdır. 2-ci ocaq buradan? Buradan bir 2 kilometr, 3 kilometr aralıdır. Onda gəlin, biz orada baş çəkək, sonra söhbətimiz davam edək. Gedək. Deməli, biz sizinlə gedirik hadisənin baş verdiyi 2-ci ocağa. Biz orada biraz işləyəndən sonra 3-cü ocağa da mütləq baş çəkəcəyik. Buyurun. Deməli, hörmətli tamaşaçılar, biz İskender raketinin hissələrindən başqa birisinin olduğu, aşkarlandığı ocaqdayıq. İndi Qadir müəllim bizə növbəti məlumatları çatdıracaq. Buyurun Qadir müəllim. Deməli, bizim axtarışları davam etdirərkən yenə gəldik bu ərazidə, bu gördüyünüz bu ərazidə həmin raketin hissələrinin, həmin hissədən eynisi ilə biraz tam formasında, o birinci tapılan biraz əziyidir, onun diametrini ölçmək də mümkün deyildi. Amma burada biraz tam forması yerindədir demək olar ki. Nə boy deyilir təxminən? 92 millimetr diametrində. Deməli, burada aşkarlandı və o da bizə bir elə araşdırdıq, heç bir ipucu vermədi. Çünki heç bir yazısı, markirovkası yox idi. Bundan sonra yenə də axtarışlarımız davam elədi. İndi hal-hazırda biz üçüncü o quyruq tapılan hissəyə gedəcəyik və orada daha ətraflı onun təsdiq olunma detallarını sizə deyəcəm. Bir dəqiqləşdirməyə ehtiyac var. Bu, məndən ötürü, yəqin ki, tamaşaçılarımızdan ötürü xüsusi əhəmiyyətə malikdir. Çünki tamaşaçılarımız bilməlidirlər də, bu partlamadı. Çünki partlayışın zonası çox böyük olmalıydı axı.
Bu raketin xüsusiyyəti odur ki, bu hissələri partlamır. Aha, bu hissələr partlayan hissə başqa yerə düşür. Aha. Bu gövdə ilə quyruq başqa, tam başqa yerə düşür, fərqli yerlərə düşürlər. Tamaşaçılarımıza anlaşılmazlıq yaranmasın deyə dəqiqləşdirir. Yəni bu gövdə partlayacaq bir şeydir. O partlayıcı bunda olmur. Aydın da başa düşdüm. İndi gedirik 3-cü ocağa. 3-cü ocağa və oradan da sonra o partlamış bir ərazini göstərəcəyik. Kraterin olan yerini. Oldu, danışdıq. Buyurun. Gedək. Buyurun. Biz artıq 3-cü məkandayıq. Daha doğrusu İskəndər raketinin açdığı 3-cü ocaqda. İndi siz həmin o raketin quyruq hissəsinin qalıqlarını görürsünüz. Zəhmət olmasa Qadir müəllim, davam edəyik. Dediyim kimi o gövdə hissələr aşkar olunduqdan sonra biz əməliyyatlarımızı təbii ki davam elətdirdik. Və axtarışlar bu əraziyə çatdıqda burada durduğumuz yerdə hətta hissələrini də görürsünüz. Burada həmin raketin deməli təsdiq olunmasına dair olan quyruq hissəsini tapdıq, aşkarladıq. Və ondan sonra onun içərisində olan Markirov qanadlı yazılardan hamısı məlum oldu və təsdiqini tapdı ki, bu İskəndər raketidir. Beləliklə, hörmətli tamaşaçılar, indi gedirik 4-cü, sonuncu ünvanımıza. Biz orada yəqin ki, açılmış yarğanı da görəcəyik. Əgər qalıqlar varsa, o qalıqları da müşahidə edəcəyik. Buyurun. Qadir müəllim, İskəndər raket kompleksində 2 raket olur. Bəli. Biz indi dayanmışıq kraterdə. Bəli. Düşən raketlərdən biri buranı vurub. Bəli. Düz izah eləyirəm də. Düzdür, düz. Daha nə demək olar? Ümumiyyətcə kompleksdə 2 raket olur. Biri atıldıqdan sonra, 1 dəqiqə sonra ikinci start götürür. Biz də Şuşa şəhərində, deməli, 2 gövdə tapmışıq. Bir quyruq, bir Bayaqalovka hissəsini. İkinci quyruq hələ aşkarlanmayıb, nə də ikinci krater aşkarlanmayıb. Amma axtarışlarımız davam edir. Axtarışlarımız davam edir. Aha. Çünki bu hadisə kifayət qədər ciddi hadisədir. Fakt öz təsdiqini taparsa, yeni təfərrüatlar, yeni perspektivlər meydana gələcək. Yeri gəlmişkən, Qadir müəllim, bu mənə Gəncədə gördüyümüz yarğanı xatırladır. Bəli, eynisi ilə. Belə çıxır ki, İskəndər oran da vura bilərdilər. Ola bilər. Ehtimallarımız çoxdur. Ehtimallar çoxdur, orada da eynidir. Ehtimallar hər halda var, çoxdur və düşünürəm ki, bu ehtimalların hamısının araşdırılmasına ciddi zərurət var. Yer gəlmişkən, Rusiyanın Ermənistana verdiyi İskəndər raketləri köhnə model sayılır. Şuşada aşkarlanmış raket qalıqları isə yeni versiyanın olduğunu təsdiqləyir. Hər halda bir sıra hərbi ekspertlərin bu barədə fikri belədir. Beləliklə biz Real Televiziyası Şuşada İskəndər raketlərinin izi ilə olduq və bəzi məsələləri aydınlaşdırmağa cəhd göstərdik. Və düşünürəm ki, hərbi ekspertlər üçün də, tamaşaçılarımız üçün də maraqlı olan bir sıra məlumatların izinə düşdük. Suallar da var təbii və bu suallardan biri Rusiyanın ciddi cəhdlə Ermənistana İskəndər M raketlərini verməməsi barədə israrlı mövqələridir. Və doğrudan da, axı Rusiya Ermənistana İskəndər M tipli eksport üçün nəzərdə tutulmayan raketləri verməməli idi və verə bilməzdi. Amma qalıqlar ondan xəbər verir ki, Şuşaya düşən İskəndər məhz M-dir. Maraqlı sual çıxır ortalığa. Onda bu raket hardan atılıb Şuşa ərazisinə, Azərbaycan ərazisinə?